Azərbaycanda akkreditasiya olunmuş səfirlər, hərbi ateşələr, diplomatlar, ölkəmizə qeyri-rezident əsasda akkreditasiya olunmuş diplomatlar Ağdamda səfərdədir. Xarici diplomatları prezidentin köməkçisi, prezident administrasiyası xarici siyasət məsələləri şöbəsinin müdürü Hikmət Hacıyev müşahidə edir. Diplomatlar işğal dövründə ermənilərin Ağdamda törətdikləri dağıntılar və hazırda Ağdamda aparılan quruculuq işlərlə tanış olublar. Diplomatik korpusun nümayəndələri Ağdamda Qarabağ xanlığının banisi Pənahəli xanın sarayının yerləşdiyi imarət kompleksiyə tanış ediliblər. Daha sonra Ağdamda Cümə məscidini ziyaret edən diplomatlara ermənilərin işğal dövründə məsciddə törətdikləri vandallıq barədə məlumat verilib. Diplomatlar Ermənistanın işğal altında olduğu dövrdə Ağdam şəhərinin tamamilə dağıldığının şahidi olublar. Onlara Ağdam Dram Teatrının qalıqları da nümayiş etdirilib. Əvvəl onu deyim ki, mən bir neçə ay əvvəl bizim yüksək səviyyəli nümayəndə heyəti ilə birlikdə burada olmuşam. Onlar işğaldan azad olunmuş əraziləri ziyarət edən ilk nümayəndə heyəti idi və bir neçə aydan sonra məndə yeni bir təəssürat yarandı. Bir tərəfdən müşahidə məntəqəsi kimi istifadə olunan və yeganə salamat qalmış məsciddən başqa dağıdılmış ərazilər, bir tərəfdən də mən buradakı böyük yol qovşaqlarının tikintisini və yeni infrastrukturun yaradılmasını görürəm. Mən hətta yeni əkilən ağacları görmüşəm ki, bu gələcəkdə salınacaq bağların və parkların salınmasına mühüm rol oynayacaq. Bu həm də vacib və simvolikdir. Məncə 30 il bundan əvvəlki xatirələrdə olan Ağdamın yenidən daha da çiçəklənməsi və gözəlləşməsi Azərbaycanın əsl vizit kartı olacaq. Yəqin ki, yeganə təəssüf doğuran məqam ondan ibarətdir ki, bu işlər müəyyən vaxt aparacaq. Çünki infrastrukturun qurulması ərazilər minalardan təmizlənəndən sonra aparılır. Başqa ölkələrin təcrübəsi göstərir ki, bunun üçün kifayət qədər vaxt və vəsait sərf edilməlidir. Göründüyü kimi Azərbaycan hökuməti bu şəhəri yenidən bərpa etmək üçün maksimum gücünü sərf edir. Diplomatik korpusun nümayəndələri Şahbulaq qalasını ziyarət ediblər. Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov diplomatlara Şahbulaq qalasının tarixi və erməni vandalizmi barədə məlumat verib. Əslində, mən birinci dəfədir ki, bura gəlirəm. Əvvəlcə gözlərimə inanmadım. Şəhər tamamilə dağılıb. Mən belə bir şey görməmişdim. Buranı doğru olaraq Qafqazın Hirosiması adlandırırlar. Hər şey dağıdılıb. Demək olar ki, həyat izi qalmayıb. Mən ümid edirəm ki, yenidən qurma işləri uğurla gedir və yenidən qurma işlərində İran kimi dost ölkələr bu prosesdə yaxından iştirak edəcək. Eyni zamanda diplomatlar Ağdam şəhərinin baş plan əsasında yenidən qurulacağı barədə məlumatlandırılıblar.